Kadir Allah, budur senden dileyim. Sen merdi namerde mühtac eleme. Qeybi xəzinəndən yetir ruzisin, sən mərdi namərdə möhtac eləmə. Qadir Allah, sənin kərəmin çoxdur. Tənəli söz xəncər nizədir, oxdur. Qardaşın qardaşa vəfası yoxdur. Qardaşı qardaşa möhtac eləmə. Namərd körpüsündən ölsəm keçmərəm. Karvan olsam mənzilinə düşmərəm. Əlindən camını alıb içmərəm. Bu əli o ələ möhtac eləmə. Dəllək Murad deyər sözün zatını. Əl-əldən üstündür işin çətini. Qurda, quşa qismət elə ətini. Atanı oğula möhtac eləmə.